Daha sabahınız hayır olsun. Güne doğru ikinci saatinde efirini devam ettirir ve qeyd etdiyimiz kimi, daim söylediğimiz kimi ikinci saatimiz başlayar başlamaz biz qonağımızla həm söhbət oluruq ve bu dəfə də qonağımızla gənclərin çağırışa qədər ki hazırlığından danışacağıq ki bu hazırlıq hansı səviyyədədir və ümumiyyətlə son günlər cəbhə xəttində baş verənlər də əlbəttə ki söhbətimizin əsas mövzusu olacaq. Bu barədə qonağımızın da fikirlərini öyrənəcəyik. Qonağımız da Şəki Şəhər Təhsil Şöbəsinin gənclərin çağırışa qədər hazırlığı fiziki tərbiyə üzrə metodisti Abdurrahman Məmmədovdur. Xoş gəlmisiniz. Çox sağ olun. Sabahınız xeyir. Bu günlər Azərbaycan çox əhəmiyyətli tarixi günlər yaşadı. 4 gün ərzində cəbhə xəttində ağır döyüşlər getdi, itkilərimiz oldu, şəhid verdik, amma qələbəmiz də oldu. Bununla bağlı bir Azərbaycanlı olaraq və bir ehtiyatlı hərbçi olaraq sizin fikirləriniz necədir? Doğrudan da aprelin 1-dən 2-sinə keçən gecə baş verən hadisələr və son günlərdə baş verən hadisələr bir daha onu sübut etdi ki, Azərbaycan ordusu istənilən düşmənə layiqincə cavab verməyə və onu darmadağın etməyə hazırdır. Yəni bu bizim üçün, hamımız üçün bir keçmiş hərbiçi kimi və bir Azərbaycanlı kimi mən də çox duyğulandırdı və mən bundan çox böyük fəxarət hissi çəkirdim. Və dəqiq məlumatlar alındı kütləvi informasiya vasitələri tərəfindən. Burada da mən qeyd etmək istəyirəm ki, kütləvi informasiya vasitələrinin rolu danılmazdır, çünki onlar operativ və düzgün, qərəzsiz məlumatları, yəni Müdafiə Nazirliyinin mətbuat xidmətində istinad olunan dəqiq məlumatları verməklə xalqımızda bir daha ruh yüksəkliyini qaldırdılar. Və biz şəhidlərimizin dəfn mərasimlərində də təhsil işçiləri olaraq iştirak etdik və mən orada gənclərimizin gözündə bir intiqam qığılcımı gördüm və bir fəxarət hissi gördüm. Və bununla da çox duyğulandım və doğrudan da və özümə bir sual verdim ki, doğrudan da biz uzun illər gördüyümüz işlərin bəhrəsi olaraq da bu gənclərimiz dövlətimizin Ali Baş Komandanın arxasındadırlar, yanındadırlar və hər an düşmənlərimizi məhv etməyə, ordu sıralarına getməyə hazırdılar. Bəli, elə onlarla insan demək olar ki, prezidentə məktublar ünvanlayır ki, biz ehtiyatlı olan hərbçilər, gənclər, ümumiyyətlə bütün yaş təbəqələrindən olan insanlar var ki, siz yetər ki, əmr edin, biz də döyüşə hazırıq deyə məktublar və müxtəlif başlıqlar altında. Bəli, bu məlumatlar var, çünki səfərbərlik idarələrinə, ümumiyyətlə, arxada olan hərbçilər Müdafiə Nazirliyinə müraciət etmiş və onlar ön cəbhədə xidmət etməyində istəmişlər. Yəni, bu məlumatlar hamısı var. Yəni, bunlar hamısı fəxarət verici və duyğulandırıcı bir hissi və kütləvi informasiya vasitələrinə qeyd olunduğu kimi gördüyümüz bütün televiziyada gördüyümüz bütün məlumatlar, yəni gənclərimizin bu şəhidlərimizi belə bir coşku ilə son mənzilə yola salması və orada Azərbaycançılıq ideyası ətrafında birləşməsi və bir daha vətənpərvər olmalarını göstərməsi bu elə bir hissdir ki, bunu sözlə demək çox çətindir. Doğrudan da gənclərimiz yetişməkdədirlər, gənclərimiz əzimkardırlar və bir daha onu biz şahidi olduq və bu istiqamətdə ümumiyyətlə təhsil məsələlərində daim işlər aparılmalıdır və biz, çünki bu sahə həm vacib sahə olduğu üçün, həm də gündəlik tələb inkişafı nəzərdə tutulan sahə olduğu üçün biz bu sahədə nə qədər də iş görsək, hələ azdır. Bəli, bu işlərdən söhbət açacaq biz mütləq, amma mən ehtiyatlı olun hərbçi sizdən bu məsələni mütləq şəkildə öyrənmək istəyirəm. Deməli, həmin bir neçə gün ərzində, daha dəqiqi 3 gün ərzində biz ordumuz az da olsa, kiçik də olsa bir qələbiyə imza attım. Azərbaycan işğal altında olan ərazilərinin bir hissəsi işğaldan azad olundu. Bu, Lələtəpə adlanan bir yüksəklik idi, Seysulan məntəqəsi, Talış kəndi ətrafındakı yüksəkliklər. Bunların Azərbaycan üçün hansı strateji əhəmiyyəti var? Mən onu bir hərbiçi kimi deyə bilərəm ki, konkret olaraq deyə bilərəm ki, bu yüksəkliklərin əldə olunması işğal olunmuş ərazilərdə düşmənin canlı qüvvəsi və texnikasının yer dəyişməsini rahatca görməyə və ona qarşı lazımlı tədbirlərin görülməsi üçün ən vacib məsələlərdir. Yəni, bu
strateji yüksəklikler bizim için çok vacibdir. Çünkü oradan etraf düşmənin hərəkəti etraftan görsənir ve düşmənin niyetleri oradan görsənir ve ona karşı da karşılayıcı tedbirler görülmesi için en vacib bir nöqtədir. Mən bunu konkret olarak deyə bilərəm. Bu ya hansı yaşayış məntəqələrinin bəs ateşten uzaqlaşmasına belə deyə səbəb? Deməli, deyim ki, bu belə yüksəkliklərin əldə olunması, deməli, bu yaxın sərhəd kəndlərinin hansı ki daim düşmən ateş altında tuturdu. Tapqara qoyunludu və digər kəndlərin düşmənin ateş nöqtələrindən uzaqlaşması deməkdir. Yəni bu məntəqələrin əldə olunması düşmən düzdür. Bu istiqamətlərə iri çaplı silahlardan, uzaq məsafəli silahlardan istifadə edə bilər. Ancaq o düşmən yaxınlıqda olan yəni insanlara o kadar tələfat verə bilməz. Yəni bu məsələdə bu həmin yüksəkliklərin alınması ən vacibdir və həmin insanlar da sərhəd yanı zonalarda olan insanlar, yəni döyüş nöqtəsində olan insanlar da rahat bugündən sonra da öz işləri ilə yəni məşğul ola bilərlər, rahat həyatlarını keçirə bilərlər və burada da son informasiyalarda onu göstərdi ki, həmin sərhəd yanı məntəqələrdə yerləşən insanlarımız da öz kənd, doğma kəndlərini tərk etməmişlər və hamısı öz yerindədir. Düzdür, mülki əhaliyə biraz ziyan dəysə də, yəni evlər dağılsa da, şəhidlərimiz olsa da, yəni canlı qüvvədən insanlar arasında olsa da, ancaq onu demək istəyirəm ki, bu insanlarımız heç biri əzmkar oranı qoyub getməmişlər, yəni əzmkarlıq nümayiş etdirmişlər. Və burada da bir şey də qeyd etmək istəyirəm ki, bu məsələnin işıqlandırılmasında əsasən də kütləvi informasiya vasitələrinin rolu çox böyükdür, amma çox təəssüflər olsun ki, bizim qonşu dövlətlərimiz, hansı ki həmsədir dövlətlərimizin kütləvi informasiya vasitələri bu məsələdə qızışdırıcı mövqe tutmaqla, bir tərəfli mövqe tutmaqla müharibənin yenidən alovlanmasına səy göstərirlər. Yəni bunu da biz görürük, amma ümumiyyətlə götürəndə dünyanın kütləvi informasiya vasitələri və dünyanın aparıcı qüvvələrinin, aparıcı dövlətlərinin rəhbərlərinin bir mənalı surətdə Ermənistan qüvvələrinin Azərbaycan ərazilərindən çıxmasını təkid etməsi bu çox sevindirici haldır ki, yəni Azərbaycan dövlətinin apardığı çox düzgün dəqiq siyasət nəticəsində bu dövlətlər öz yəni aydınlaşdırdılar və gördülər ki, doğrudan da ermənilər, Ermənistan dövləti Azərbaycan ərazilərinin bir hissəsini işğal etmişdir. Ancaq mən inanıram ki, yaxın vaxtlarda bu ərazilərimizi də biz əldə edəcəyik. İnşallah, buna hər kəs inanır. Elə həmin cəbhə xəttində yerləşən kəndlərdə insanlar öz yurt yuvalarını tərk etmədilər. Baxmayaraq ki, mütəmadi olaraq düşmənlər tərəfindən atəşə məruz qalırdı həmin ərazi. Əhali çox sayda zərər çəkdi, evlər dağıdıldı demək olar ki, düşmən yəni öz qəzəbini yalnız bununla çıxa bilirdi. Çünki ordunun qarşısında dayana bilmirdi. Ancaq buna baxmayaraq insanlar yurt yuvalarını tərk etmədilər. Çünki onlar öz ordularına inanırdılar və əmin idilər ki, onu qoruyan, həmin kəndi, həmin əraziləri, öz dövlətini, ölkəsini qoruyan nizamlı bir ordu var. Ona görə insanlar tərk etmədilər. Amma qarşı tərəfə baxsaq, demək olar ki, elə ilk gündən, aprelin 2-sindən artıq nəinki yaxın ərazilər, hətta belə xəbərlər var ki, Şuşa belə tamamilə boşalıb. Yəni insanlar başlarını götürüb qaçırdılar İrəvana doğru, yəni Yerevana doğru qaçırdılar. Yəni onlar da bilirlər ki, ordunun vəziyyəti necədir və Azərbaycanın güclü ordusunun qarşısında erməni ordusu tab gətirə bilməyəcək. Azərbaycan bir daha bu bir neçə gün ərzində böyük bir əzimkarlıq nümayiş etdirdi və bütün dünyaya göstərə bildi ki, Azərbaycanın güclü ordusu var və biz əgər lazım gələrsə torpaqlarımızı müharibə yolu ilə də geri qaytara bilərik. Amma biz o qədər sivil dövlətik, o qədər sülh məramlı xalqıq ki, biz qan tökülməsini istəmirik əbəs yerə. Biz sülhlə, yəni sivil şəkildə sözlə məsələni həll etmək istəyirik. Nəinki silahlarla, qanla və ölümlə. Yəni Azərbaycan bir daha bütün bu həqiqətləri, bütün bu reallıqları, bütün bu mədəniyyəti dünyaya sərgiləyə bildi. Mən doğrudan da bu bir neçə gün ərzində bir daha öz ölkəmlə, xalqımla, dövlətçiliyimizlə fəxr etdim və əminəm ki, mənim kimi düşünən
bilinen yüzlerle, minlerle insan var ve belki de bütövlükte halkımız, bütün Azerbaycan halkı ele bu cür düşüncededir. Biz birazdan size yeniden təqdim edeceğiz. Ümumiyyətlə bu məsələ ilə bağlı fikirlər necədir, həmsədirlərin görüşü, bu görüşlərin nəticəsi, Rusiya Xarici İşlər Nazirinin görüşü vs. bütün bunlarla bağlı məlumatları biraz sonra size oxuyacağım. Ancaq hal-hazırda mən istəyirəm ki, gənclərin hərbi hazırlığa çağırışını hansı şəkildədir, buna hazırlıq hansı şəkildədir, gənclərimiz hansı şəkildə hazırdılar ümumilikdə götürdükdə, bax bu məsələlərdən danışaq. Deyim ki, bizim 71 tam orta məktəbimiz var və 71 tam orta məktəbində gənclərin çağırışa qədər hazırlığı tədris olunur və bildiyiniz kimi məktəblərimizin bir hissəsi tam yeni binalarda yerləşir və ancaq çox təəssüflər olsun ki, bəzi məktəblərimiz hələ də keçmiş dönəmdə olduğu kimi uyğunlaşdırılmış binalarda yerləşir. Mən belə hesab edirəm ki, bu yaxın vaxtlarda da bu məsələlər öz həllini tapacaqdır. Ancaq gənclərin çağırışa qədər hazırlığına gəldikdə isə proqramın tələblərinə uyğun olaraq biz daim nəzarətdə saxlayırıq və proqram tam yerinə yetirilir. Ancaq proqramın bəzi bölmələri var ki, atıcılıq bölməsi var ki, burada silah və sursatın olmaması ucbatından biz əyanı vasitələr olan plakatlarla kifayətlənməli oluruq. Ancaq bu məsələ ilə bağlı biz hərbi müəllimlər hər ayın seminarında oturub söhbət edirik. Hər həftənin deməli, ayın axırıncı həftəsinin 5-ci günü və orada biz bir neçə il bundan qabaqda Prezidentin hərbi müşavirinə, Müdafiə Nazirliyinə müraciət etmişdik ki, məktəblərimizdə təlim üçün Azərbaycan Hərbi Sənaye Nazirliyi tərəfindən döyüş qabiliyyəti olmayan silahların verilməsi vacibdir ki, bu atıcı silahların xüsusiyyətləri haqqında tam dəqiq məlumatları uşaqlara çatdırılması və onların praktik olaraq bu hərəkətlərin yerinə yetirilməsinə üçün vacib məsələlər idi bu. Ancaq və gördük ki, son zamanlarda Bakıda bir neçə məktəbdə bu təlim silahları, yəni döyüş qabiliyyəti olmayan silahlar məktəblərə verildi. Yəni bu məsələ başladı. Mən inanıram ki, bu yaxın vaxtlarda da Respublikanın bütün ümumi təhsil məktəblərində yəni şəraitə uyğun olaraq, yəni orada silahların saxlanması üçün otaqlardan, hərbi kabinetdən tutmuş hamısı tam vəziyyətdə hazır olan məktəblərə yəqin ki, bu silahların verilməsi təmin olunacaqdır və biz proqramın daha da dərin öyrədilməsinə nail olacağıq. Ümumiyyətlə, gənclərin çağırışa qədər hazırlığı Azərbaycan Respublikası Nazirlər Kabinetinin, Azərbaycan Respublikası Müdafiə Nazirliyi, Təhsil Nazirliyinin, Səhiyyə Nazirliyinin yəni bircə qərarına əsasən keçirilir. Yəni hərbi mükəlləfiyyət haqqında qanun əsasında keçirilir. Yəni bu gənclərin çağırışa qədər hazırlıqdır. Yəni bu dərsdən də yüksək səviyyəli bir mərhələdir. Və biz bəs bu mərhələdə bax nələr daha çox tədris olunur? Ümumiyyətlə gənclər hərbi hissəyə gedənə qədər nələrə yiyələnməlidirlər? Proqramın tələblərinə uyğun olaraq Azərbaycan qoşun növləri, Azərbaycanda yəni hərbi nizam intizam nizamnamələrinin öyrədilməsi, taktiki hazırlıq, atıcılıq hazırlığı, yəni bu fiziki hazırlıq proqramın tələblərinə uyğun olan nəzərdə tutulan bütün bölmələrin daha da dərindən öyrədilməsi üçün əlimizdən gələni edirik. Düzdür, bizim məktəblərimizdə, mən bunu deyə bilərəm ki, 71 məktəbimizdə bir polkovnik, bir mayor, 23 baş leytinant, 12 leytinant, 13 cizir, 2 nəfər çavuş və 1 nəfər əsgər vəzifələrin yerinə yetirilir. Yəni bu adamların əksəri 23 nəfəri 1-ci Qarabağ döyüşünün veteranlarıdır və bu veteranlar da öz üzərinə düşən vəzifənin yerinə yetirilməsinə çalışırlar və biz də onlara müəyyən tapşırıq və tövsiyələri veririk. Və məktəblərimizdə tariximizin qan yaddaşı ilə bağlı günlərin təşkil olunmasında, disputların təşkil olunmasında, divar qəzetlərinin buraxılmasında, hərbi yarışların məktəb daxili turunun keçirilməsini nəzarətdə saxlayırıq. Eləcə də şəhər tədbirlərinin keçirilməsini nəzərdə saxlayır. Yəni, cəsurlardır, şahindir, vətənin müdafiəsində hazıramdır, sərəd oyunlardır, yanğın söndürən və xilal hərbiləşdirilmiş oyunlardır və digər inşa şeir müsabiqələrində iştirakçıdır. Biz bu məsələlər ətrafında daimi işləyirik. Ancaq
bəzi məktəblərimiz var ki, o məktəblərdə yetər say imkan vermir. Yəni, yuxarı düzdür, tam məktəb olmasına baxmayaraq, orada şagird kontingentinin az olması həmin komandaların yarışlara gəlməsinə imkan vermir. Yəni, uşaqların say tərkibi azdır. Amma ümumiyyətlə götürəndə biz bu məsələni daim nəzarətdə saxlayırıq və daim bu yarışların şəhər, yəni sizin kanal vasitəsilə də bu işıqlandırılır. Şahin hərbi oyunlarıdır, vətənin müdafiəsinə hazırlandı, sərhəd hərbi oyunlarıdır və digər hərbirləşdirilmiş oyunlardır. Bunları keçiririk, veteranlarla görüşlər keçiririk. Bildiyiniz kimi ayın 4-də vətənpərvərlik hisslərinin daha çox artmasına köməkdir. Deməli, ayın 4-də də cənab Elxan Usubov, Şəhər Şəhər İcra Hakimiyyətinin başçı müşavirədə də bu məsələləri bizim qarşımızda qoydu. Ümumiyyətlə, Silahlı Qüvvələr və Əmək Veteranları Komitəsinin Şəhər Şəhər Şöbəsi ilə demək olar ki, bizim bütün məktəblərimizdə uzun illərdir. Deməli, haradasa bir 8 ildən artıqdır ki, biz daimi onlarla birlikdə tədbirlər planımız var. Biz veteranlarla görüşlər, Qarabağ veteranları ilə, Əfqan veteranları ilə və eləcə də Böyük Vətən Müharibəsi veteranları ilə görüşlər təşkil edirik və vətənpərvərlik hisslərinin artırılması istiqamətində işlərimizi aparırıq. Və bunun nəticəsi olaraq da son zamanlarda Şəki şəhərindən, Şəkinin ümumi təhsil məktəblərindən hərbi liseylərə və hərbi ali məktəblərə gedənlərin sayı durmadan artır. Nə gözəl. Bu hər halda sizin uğurlarınız sırasındadır. Təşəkkürümü bildirirəm mən sizə. Çox sağ olun. Gəldiyiniz üçün və bu sahədə məlumat verdiyiniz üçün. İşlərinizə daha da uğurlar arzu edirəm və qeyd edim ki, biz nə qədər ki torpaqlarımız işğal altındadır, biz bütün bu işləri daha da gücləndirməliyik.